kanala abunə olmağı və bildirişlər açmağı unutma. Fəsil 10. Yeni qırmızı don. Yaxşı elə deyil. Otellə nömrədə villa Skaletta villası, bilə. Ay bilə tez keçdi. Skaletta'nın villası da var. Ala villada zatda yaşayırıq. Ala heç nə deyir, mənzil daxili xidmət. Fəslin adı budur. Mən Triginta Septem, arxa fonda telefon zəng eləyir və Mafia 2 Definitive Edition seriyasına baxırsınız. Əvvəla xoş gəlmişsiniz, uzun bir ara sonra Mafia seriyasına davam eləyirik demişdim, çünki tətildəyəm zırt-pırt. Tətildən gəldim, bu videonu görürsünüzsə, deməli tətildən gəlmişəm, əvvəlcədən video çəkmişəm və sizin üçün paylaşmışam. Yaxşı da bəsdir. Və obşun, biz keçəm... Allah. Salam edidi. Bilə. At, John yanına gəl. Yaxşı, nə olub? Telefon söhbəti deyil. Yaxşı, bir dəqiqə gəldim. Xatırlayırsınız, bu Eddi zəng elədi bizə, dedi John'un yanına gəl tez. Xatırlayırsınızsa, keçən bölüm bizi mafiya ailəsinə qəbul etdilər. Mafiya ailəsinə qəbul etdikdən sonra günümüz ağ oldu. Ağ gün görməyə başladıq. Yağda balda yaşayırıq. Bir əli yağda, bir əli balda. Türklərin belə bir ifadəsi var. Və heç bir şey, kef eləyirik. Kef eləyirik. Qoy görüm jurnallarımız varmı? Yəni bu boyda villa bir dənə jurnal olmasın. Yox imiş. Jurnal yox imiş. Burada nəsə ölü quşlar haqqında kitabdır. Nə isə bunları araşdırmağa, baxmağa mənası yoxdur. Vaxt itiririk boşuna. Biz paltarlardan dəyişirik. Paltar hardadır? Abi, vse, burada. Koja kurtka. Giyin bunu, bilet. Rengini dəyişə bilirsən. Vse, bunu giyin. Hoşuma gəldi. Yox! Vse, bunu giyin. Burada biraz saç-baş qalan bəzən. Dəva, getdik. Və bizim bu villanın babat maşını olmalıdır. Hanı bizim maşın? O yadınızdadırsa oğraşan maşını keçənə və oğradıq. Özünü də öldürdük. T37 yazdıq nömrə. Bunun adı nədir? Schubert nə bilim nə. Tak, mahnı söndür. Hə, mahnı bizə ancaq problem yaşa. Oy. Mahnı, oy, əlim dəydi bir anlıq oyunun səsini sıfırladım. Hə, xatırlayırsınızsa bizə oyun daxili mahnılar ancaq problem yaşadır. Çünki təlif haqqı gəlir. Təlif haqqı gələndə bəzən... Okeydir də, yəni təlif haqqı gəlir, bağlanır video, bəzən də ümumiyyətlə, bəzi ölkələrdə qadağan olunur video. Bilmirəm hansı ölkələrdə, amma xoş deyil videoda blok görmək. Düz deyil, təbii ki, Azərbaycanda baxmaq üçün heç bir maniə yaratmayacaq. Of, amma yenə də ləzzət eləmir. Tak, buradan... Aha. Yenə şəhərin o bir başına gedirik, eləmi? Bu böyük... Körpəyə çıxdısa, deməli, şəhərin o bir başına gelirsiniz. Təəssüf ki. Bizə nə? Bizdə belə maşın var. Uçur, quş kimi uçur, heç nə, bu Vito Scaletta amıqları artıq varlıdır. Artıq mafiya ailəsinin... Uf, 140-la, artıq mafiya ailəsinin ayrılmaz hissəsidir, hissəsi belə üzvüdür. Ay bilə, əvəz edilməz, üzvüdür! Hə, yox, yaxşı qıtardım. Yaxşı qıtardım, bu dəfə yaxşı qıtardım. Təmir eləyəkmi? Bizim pulumuz nə qədəmdir bu arada? Amıq! Mən niyə isk... Of, 10 min, ala, 10 min pulumuz var, Gir görmə, gir maşını təmir eləyək. Aşk görmə maşını. Əyib yox, təzəsini qoydurarıq. Maşını kör elədi, mənə bax. Əyib yox. Təzəsini düzətdirərik. Of, olan maşın vidi dəyişdi. Aha, yeni maşın. Aha, təkər, yeni təkər. Ah, ox. Təzə təkər qoya bilərik. Məncə bu qəşəkdir. Qoy bunu. Sonra, başqa nə var? Nömrəni dəyişmişik. Rəngini dəyişək. Dizayn? Nə dizayn, amıq? Bu dizayn da la bu. Qırıl burdan, bu dizayn deyil.
Rəngini dəyiş görək. Aa, qəşəng. Aa, ay bilə, mənə hələ indi çatdı ki, bax burdakı rənglərdən seçirsən. Ay, nə qəşəng rənglər. Bəlkə zozu eləyə, ala rozu. Niyə rozu ala? Bu badımcan rəngidir. Bu bilinmir nə rəngidir. Bu uşaq göz yaşları rəngidir, nə bilim. Ah, rozu. Rozu Dembi. Bu bulanıq rəngdir, bu ağdır. Ağ götür, ağ xoşuma gəldi. Başqa nə var burada? Oh! Maşının mühərriyini artıra bilirik. Davay, artırır. Artır! Bir də artır. Ola, bu nə dala? Vay bilə, bu nə dala? Bilə, maşınız... Ha, ona toster dala maşının üstünə qoydular. Bula. Artıq bizim tosterimiz də var maşının üstündə. Yaxşı olsun. Ala çox risk oldu ya. Ay bula, qorxdum ya maşının üstündə nə tosterdi. İndi buna qayırır. Ay ala, nə qəşəng qapaq kimi açılır üstü. Maşın səsinə bax. Cındır köpoğlu. Cındır köpoğlu. Faralarımı dağıtdı. Bir faram da doğrusu. Mən heç nə eləmədim. Mən oy polis bəy. Ay bağış oy. Məni heç kim görmədi. Heç kim görmədi. Heç kim görmədi. Qaç ha. Ala bilə maşın gözdə. Və maşını. Ay bilə. Remontdan təzə. Ala remontdan təzə çıxmışdı. Ay bilə cümləmi qutarmamır. Kapot getdi ala. Cümləmi qutarmamır. Arası vurub partladıram telefonu. Telefon nədir amıx? Fikir mənim ardadır. Maşını. Arası vurub, amma maşın səsinə bax. Pilləkənə çıxacaq güc hiss edirəm maşında. Çıx görüm. Aa, qəşəy. Qəşəy. Всё, itirdilər məni. Hə. Aha. Nəcə, nə isə, ev yox. Mən başqa düşə bilmirəm. Biz milyoneriyik amma John'un evi hələ də buradır. Sabahınız xeyir. O, salam Vito, Marty, sən nə itin azıb burada? Joe dedi, sizə kömək lazımdır. Dedi, söz vermişdi, sən aparacam. Nəysə, bu cavan uşaq maladoydu axı. Joe buna söz verir ki, sən aparacam arası. Yaman həvəsdir də bu. Salam Mr. Falcone, salam Vito, otur. Hər ikəsə salam. Nə baş verir? Vito, işitmişəm ki, sən Lukon anasını alardım sənə. Halaldır. Sən sayəndə Clemente hücumun arxasında dayandığının sübutları var bizdə. Aha, müharibə elan edib mafiya ailələri ondan danışır. Deyir, indi istinə istəyir eləyə bilərik və komissiya onu təsdiq edəcək. Alberto bunu bilir, ona görə də birinci vurmaq istəyəcək. Ona görə də Clemente-ni aradan qaldırmalıyıq elə, Vito deyir. Bugün Clemente-nin Empire-də görüş var. Parti var. Heç nə. Şəhərlə yaxın. Bu vaxtdan Vito mırtlaşır. Vito mırtlaşır. Uy, bilə, nə qardırlar o? Onlar təklif edirlər ki, Clemente-nin partisi olacaq şəhərin mərkəzində. Gedək orada onu Clementini öldürək. Vito da orada sarkastik zarafat edir ki, günün gün orta çağında gedək partladaq, elə mi? Hə, və obşim, da bu Joe təklif edir ki, bomba ilə partladaq. Vito yenə sarkastik zarafat edir ki, günün gün orta çağında partladırıq, elə mi? Oranı. Ладно, ребята. Nəysə, bu bizə əmr verdi ki, gedin Clementini öldürün. Bacarsaz, xəttinizə dəyməyəcəm. Qutaranda işinizi Eddie-yə zəng eləyin bu nömrədə.
На случай, если Альберто. Ve bugün bar bağlamışam. İşdir birdən Alberto tərpənsə. Martin, что ли? Martin ağayır o koridordakı dəhlizdəki qaqaş ağayır, nədir? Heç nə işlədirəm onu deyir. Şoför lazımdır. Şoför lazımdır bizə. Bizi qoruyacaq adam lazımdır. Amma ona qarşı nə işin var ey sənin? Nəysə, qaqaşa görə narahatlı bir tur. Deyir, qaqaşı nə götürürsün? Uşaq deyir o hələ. Təzə, deyir, sən bəd təzə başlayana nə qədəm idi, amma sən də uşaq idin. Bu nə hərəkətdir, ətdir, bu nə hərəkətdir. Bu heç nə, maşında oturacaq da qaqaş. Prosta bizə aparıb oraya düşürüb gələcək. Və salam, baba sürür. Bizə də kakraz o lazımdır. Heç bir şey, Joe. Amma gələ mənə qulaq asasam, bu pis fikirdir. Nəysə, deməli, bizi çağırırlar ki, Clemente, deməli məsələ nədir? Yadınızdadırsa əvvəlki bölümlərdə bizim adamlarımızı uğurlamışdı. Gözlə də sən otağını biraz fırlanım. Keçən bölümlərdə, ala bu lifçiyi tulladı az əmən. Keçən bölümlərdə yadınızdadırsa bizim adamlarımızı uğurlamışdı başqa bir ailənin üzvü. Biz də getdik 10 məhvələdi, maşınızı az götürdük də o məsələ. On bizim sayəmizdə artıq sübut eləyə bildik ki, mafiyalar hərəkətə keçib. Ona görə də komissiya, demişdim sizə, mafiyaların komissiyası var, mafiya birliyi var. Onlar öz aralarında razılaşdıra bilirlər də, nə eləmək olar, nə eləmək olmaz. Də, müəyyən qanunları var, öz qanunları. O da deyir ki, indi vəziyyət belədirsə, hamı bilir ki, hansı da komissiya heç kimə, heç nə deməyəcək bu vəziyyətdə. Çünki o qarşı tərəf birinci başlayıb davanı. Qarşı tərəfdə birinci başlayıb deyə, biz hal-hazırda, bu nə da, seyf dala, seyf deyə, uğraşa bu, ya. Bino evində seyfi var divarda. Nəysə, artıq onlar müharibəni başladıb deyə biz hərəkətə keçə bilərik və bizə təklif edirlər ki, Clementini öldürək. Vito bir dəfə bir kurs zarafat eləyir ki, günün gün orta çağında yem mafiya öldürəcəyik şəhərin mərkəzində, şəhərin ən gözəl otelində, ən bərk gedən də deyək. O da deyir, yox, partladacaq. Daha doğrusu, Joe dedi, partladacaq. Bizim Vito orada bir reisdə zarafat elədi. Günün gün orta çağında partlatmaq. Dedi ki, yox, damıq. Bir dənə otağa qoyaq, partladaq. Vito da bu qaqaş istəmir aparmaq. Çünki maladoydu. Bunun arxası da gələcək. Görsən, görsən maladoydu. Hələ düz gedəmir. Vito deyir, aparmayaq da, nə olar? Joe da deyir, yox, sən də olsa təzə başlayın, sən də uşağın da, gəl aparaq. Və mənə niyə saxtarışa veriblər? Yəqin o polis vurduğuma görə. Paltarımı dəyişmək lazımdır. Ah! Bilər, siz nə vaxt teleport oldu, Zala? Mənim maşınımı götürək, deyir. Gedək, hanı sənin maşını? Xiyar, maşını hanı? Ay, indi yenə kimi sürdüyümüz maşını aramız bunun deyə, ona görə avtomatik qaraja qaydırmış. Xiyar, hanı maşının? Fil-fil o... bu, burada da, əfsə. Başa düşdüm, qapını açıq qoymuş burada. Oturun, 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 oturun. Empire mərkəzi... yox, radion söndür. Heç nə, maşını da yolda məhv eləmə də. Çünki maşından qaydacaq hələ. Vəbşin, görsən partlayıcının adını çəkən kimi maladoy uşaq sırası sevindi. Deyir, partlayıcı, hamı zırh paket deyil, sənə. Binanın yarısını surdacaq gedib, mafiyanın... Vəh, fil-fil o, sür o tərəfə. Binanın yarısını oturdacaq, bilet, yəni... Sənin... Səni sağ prava verənin... Elektron kodunu... Silim. Bilə, səhv yerə döndüm, heç nə, uşaq həyəcandan partlayır, cırılır, belə həyəcandan, deyir, oteldə nə baş verəcək. Amma heç nə, gedirik, bomba partladırıq, gəlirik. Vito da ona ağıl öyrədir, deyir ki, az bilirsən, daha bərk yatırsan, ustaların belə bir deyimi var. Düz deyir əslində, az bilən adam çox rahat yatır. Ona görə cahil insanlar xoşbəxt. Bunu sitat kimi yazın videonun altında.
Cahil olmaq və ya xoşbəxt olmağı, cahil olmamağı və ya xoşbəxt olmağı isə siz özünüz təyin edirsiniz. Bu da ibrətamiz saniyələr septemlə. 35 videodan bir belə ibrətamiz sözlər olur bəzən. Əyib yox, kəsə düşərik. Kəsə düşərik, eyb yox, eyb yox, eyb yox. Ox, ox. Oy. Eyb yox. Anası təzəsində olar. aha, gözlə, gözlə. Ha, burada, aha, düz gəldim, ala, elə bildim, səhv gəlmişəm. Yeraltı parkovkadır. Harada dayanırıq? Ha, silahları maşında qoyuruq. Aha, biz üstümüzü yoxlayacaqlar deməli, hə? Yaxşı. Yaxşı, biz Vito ilə çəri giririk, sən bizi burada gözlə. Görürsən, böyük partlayış səsi. Maşın hotda burdan qaçacaq. Aa, bu dəqiqə silah sənə lazım deyil, amıq. Arxamıza düşən olsa onda. Yaxşı, yaxşı, Joe, başa düşdüm. Clement 18-ci mərtəbəni tamamilə tutub. Bu, yuxarıdan 3-cüdür, yəni 21 etajlı binadır. Necə girəcəyik? Qara arxa girişlə çamaşırxana tərəfdən. Yazığa bax, həyəcandan cırılır. Bekar. Ne serios. İşçi paltarı geyinək, sonra çıxaq yuxarıda təmizli işləri, görək dırnaq arası. Ciddi sən? Nə vaxtdan daha belə ağıllısan bizdə? Dur. Bizi orada xüsusi geyimdə insan gözləyəcək, nə? Ha, Clementa gəlməmiş, səsvi qaldırmaq istəmir, ya. Ona görə bax da özünü necə aparsan. Deyərəsə, mən onu sadə deməliyəm, yamıq. Mənim sözlərimdir. Həmişə ikinci rollarda, arxa plan rollarında. Təbii ki, amıq, malada oysan sən hələ. Aha, forma var, deyir. Təmiz, xidmətçi, xadimətçi, xala forması, nə bilim, xidmətçi forması tap. A drugova puti net, ştəli? Moş poprobuvat, a ya tut podardu, na sluchi, yesli etot kretin zayavitsa. Ha, aha, bu o uşağa tapşırır, təzən bizə tapşırır. Amıq, indi hara girək? İçəri gir, deyir və forma götür. Ha, yaxşı. Xidmətçi formasını. Sən kimsən, ala? Siz kimsiniz, ala? Hə, xidmətçilər. Yaxşı, eyb yox. Bax, paltarlar buradadır. Amma xanı paltar? Ha, şağalad. Paltar yoxdur burada. Deməli, içəri girməli ilə. Sən yolunu azmısan? Dəxlisi var hə sənə? Çöp göz. Of, çox rasistcəsinə davrandıram, fikir verməyin. Aha, ben buradan haradan paltar götürürüm? 50 dəst paltar var. Ha, bu buna pul verdi. Aa, deyir amıq, bayaqdan niyə qapını açmışsan? Aa, korona niyə yaymışsınız, hə? Daha doğrusu elə yox. Şey, 60 mı? Allah, 70 il sonra korona niyə yaymışsınız, amıq? Bilə, silah yoxdur da, neyse. Of. Təbii ki, bundan hamısı zarafatdır, təbii ki, bundan hamısı ön yarğıdır, təbii ki, bundan hamısı stereotipdir və bilin də şaxlar, yəni mutlaşıram belə temalarla. Nə da bu? Ala, bığza... Ay, belə... Bığzat da gətirib taxırıq, ala, baxın bığlarına. Aha, ya Allah, bunun bığlarına bax, bığlarına quzu kəsərəm, uy, uy, uy. Uy, bığlara bax, ala, qarpız satan bığlardır. Həh, gedək. Siz, bura. Nə damıq? Bura, çelin, deyir, təmizləyin. Qırıl, hə, burdan. Nəsə, yox, deyir. Təmizləyin buranı, deyir. Yoxsa kimsə yıxılar burada, boğazını qırar. Getdi, tez-tez. Ala, bu nədə, ala? O kimdə, ala? Cırıq-cırıq edirlər, keçəli. Heç sənə çöldə təmizləmək lazımdır, ala, yuxarı çıx.
Ey Richie, bizle gidelim. Richie de budur. Aa, o pol ağacını indi sənin. Genri de mi o? Genri kimdi la? Bizim adamdı Genri. Getdi ya, getdi ya. Vedranı tullamıq əlindən. Ay yaxşı, lazım yox. Ya, lazım. Çünkü biz təmizlikçi rolunda, xidmətçi rolunda. Ha, 100 il Genri'ni görməmişəm. Heç sür dəyişmir amıq. Ha. Ümid edirəm ki, o geri qayıtmayacaq. Genri yaxşı oğlandı. Clemente işləsə belə. Ağız-ağıza niyə girmiş? Yaxşı, az qala öpüşürük. Buna bax. Ala. Ala. Deyir özümü xiyar kimi hiss edirəm bu bığlarla. Konferans zalına keçin deyir. Hə amıq. Tam vaxtında haradasız amıq sülənirsiz bayaqdan. Kimsə konferans zalında nə töküb? Kofe töküb. Kofe içdim. Yoxsa qan. Aa yox, deyir soruşmayın o nədir və ora necə düşüb. Prosta təmizləyin. Yaxşı. Orada böyük görüşü olacaq. Ona görə də təmiz olmalıdır ora, yoxsa boss narazı qalacaq. Clementin insanları sizi tanımamalıdır. Amıq, mən ona necə təsir edə bilərəm, məni tanısınlar, tanımasınlar. Clementin insanları. Aş amıq qapını. Hə? Clementin insanları tanımasın bunu. Nə var indi? Ha, bu iki nəfər oradakı o dağınığı təmizləyəcək. Həmin o dağınıqlığı. Davay, ikiniz elə kakraz yerinə çütürüz, davay. Adamların bəziləri burada, adamın biri burada idi, yıxıldı, başı dəydi 5-6 dəfə. Eşin, deyir buralarla, qanla birdir buralar. Bizdə isə bu yaxınlarda görüş olacaq. Takışda bir tez bazar yığda buranı. Joe'ya konferans otağında bomba qoymağı köməklə. Deyir, əsəbləşmə. Jones da çox yaşamayacaqlar. Hə, yaxşı köməklə mənə. Gəl, deşik kəsək qoyaq. Əx, sizin ananızı. Sarı. Mavi. Hə, plus, üstünə plus. Qırmızı, aha, bu, ora, ora, bura. Mənfi, mavi, xaç. Hə, bir şey hazırdır. Ulduz da, doğrusu, ulduz atıqa məsələsi. Şo, ünlüyə girənlər orada uzaqdan bombanı heç cür görməyəcək də, yəni. Yox, görməyəcək. Hə, təmizləyin yeri. Yaxşıca təmizləyin. Yaxşı, təmizləyək də. Bizə nə gedir? Brat, belə də ki, padlo deyil ki, təmizləmək. Nə var ki? İşdir. Əsas odur ki, biz bunu təmizləyəndən sonra hamınız öləsiz. Aha. Aha, görünür ki, hər şey təmizdir. Davay, rədd ola bilərsiz. Sən də sağlamıq. Aha, burada mənə tanıya biləcək adamlar var. Yaxşı, indi getdik Kırşaya. Joy ilə Kırşanın arxası, Kırşaya çıxın. Yaxşı, çıxaq da. Adamlar aslında bizi tanımır, belə baxıram. Hə, o Clemente, damıq. Biz onu bu dəqiqə öldürərdi, prosti silahımız olsaydı. Hə, deyir, saniyə keçmiş, sonra bizi tutardılar. Özümüzü öldürərdilər. Biz öldürməli olduğumuz adam oradadır. Mafya başçısı Clemente. Amıq, belə bədən tərbiyə dərsinə, belə fiziki şeyə alışmamışam, aktivliyə. Deyə qucağımda mı aparım, amıq? Vito, Vito, gözlə, mən bir şey unutmuşam. Amıq, al, bu sənindir, hər ehtimala qarşı. Nədə amıq o? Ooo, tapançaya bağla. Kol 19-11, amıq, 23 güllə. Bütün dünyada bundan 2 dənədir. Ha, biri sənin, biri mənim elə. Oy bülə, Clementin adamlarda, bak getdiyə.
Ha, tüpürürler hala binanın başından. Ha, ne oldu? Ne eləyirik? Aha, oh, 69 gülləsi var silahın. Qəşək. Deyir ki, bunu belə eləyək. Deyir ki, aynaları, pəncərələri yumaq üçün şey tapın. Nəyi tapaq, amıq? Bıy, ay səni. Nə qardım ki, amıq? Deyir, pəncərəni yumaq üçün poxu tap, mən haradan tapım? Tema saniyə. Başqa. Başqa kimin narazılığı var? Mən pəncərə yumağa gəlmişəm bura. Başqa kim narazı mən pəncərə yumağımdan? Ay sənin də bilət, tərpənmə də bir yerdə dur da amıq. O oradan gəldi ala, sən oradan gəldin hə? Fil o. Ay siz nə qarşısınız, otaqda balalıyırsınız, nə qarşısınız siz? Niyə çox alırsınız belə? Niyə belə riski çox alırsınız? Ay gözdə ala, bir dənə fırra da boynunun arxasından bir dənəsini qoyum. Bu bir. Bu da iki. Vso. Ay ehtiyatlı deyil, orada başqaları da ola bilər. Amma başqalarını bilmirəm, amma mənə gölə lazım deyə. Ya da ki, bu silah. Bu nədir, amma bunu da ver. Qaşa şey götürdüm ola. Gördünüz nə qaşa şeydi? Fırt fırt elədi, öldü adam. Vso, qutadılar. Hə, qutardılar. Aha, biz nə eləməliyik? Bilmirəm, ümid eləyirəm ki, hər şeyi düz elədik. Və bizim bu güllələşmə mərasimimiz bizim oyuna heç cür təsir eləməyəcək. Mənfi təsirdə, yəni. Ardan çıxdınız! Amıxa bax. Nə gəlmişdi, amıx? Nə gəlmişdin? Ölməyə? Oh, bu qəşək silah deyə öz aramızdır. Bu PP Thompson 1928'in Thompson. Aha, bunu çağırıq. Hə, biz bura gəlməliydi elə. Mən burada jurnal görürəm. Amıq! Nə varsa amıq? Aynanın birini yuyub. Oy belə, aynanın birini yuyub qutarmamışdı. Yaxşı, yaxşı, bir də güllələməyin mənə, hər şey eləyərəm. Davay. Əllərin arxaya. Amıq gözdə burada jurnal var. Hər dəfə yadımdan çıxır ki, mən o jurnalları açmamalıyam. Amma maraq öz sözün deyir. Davay, gəl dolayaq səni. Burası da jurnalı götürməsəydim, pis olardı. Fikirləşin, adam dolamışam, yanında da jurnal. Şu adamın yerində olmaq istəməzdim də yəni. Nə qəşə sakit durur bu ya? Gedə yaxşı. Aha, bunu deyir, biraz aşağı sal. Amma deyir, qətiyyən özün palit eləmə. Demək asan damıq. Onsuz da ya qaldıra bilərəm bunu, ya aşağı sala bilərəm. Nə qədər mi kabelimiz var? Nə kabel amıq? Nəsə spor eləyirlər bunlar. Aha, deyər elə belə partlayış olacaq. Keyf elə də yəni. Oh, nə var ilə o? Oh, nə babat dəydi şapalaq. Aha, bax burada partlayış olacaq. Aha, deyər dəsmalı götür və özünü təmiz... Özünü şey kimi apar. Təmizlik işçisi kimi apar. Amıq, nə götürüm, hə? Göt damıq. Aha. Silamıq. Bəh, bəh, bəh. Heç palit belə eləmirik ki, oranı partlatmağa hazırlaşırıq. Oh, təzə maşınlar görürəm, ala şəhərdə.
Optimus Prime'i gördüm. Ta getdi. Aha, indi bu binanın yarısını surdacaq. Daha doğrusu bir mərtəbəsini. Aha, hazırdır. Davay biraz yuxarı qaldır. Aha. Qırıl, davay, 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 davay. Saat kimi. Bax belə, bax belə. Amma Clement oradaydım iş. Baxdınız mı? Bəlkə orada deyil heç. Oy. Oy, blə. Nə babatala. Nə baş verdi, ala? Ay, blət, bilmirəm nə baş verdi. Düşə aşağı görək nə olub. Amıx, nə qulaq asırım mən sənə? Arada özünü çox gic kimi aparsan. Oy, blə. Blə, dağınağa bax, Clementiyə bax, ha. Bəxti gətirib, Clementin. Tuvalətə çıxıbmış. Amıq, tapancam var da götür, amıq, çıxar onu, baxın. Buna qoyun də, Vito, ay. Yəni, yanındakı Joe bildim də. Amıq, yenə Joe-nu bilirəm də, yəni Joe-nun IQ-su çatmır bunu eləməyə. Bəs sənə nə olur, Vito? Oy, oy, tələsdim mən. Amıx, arxamda adam var imiş. Elə bilirəm, Joe oradadır. Ayda, 5-ci nöqtəmi mən Joe-ya əmanət eləyə bilmərəm də, belə başa düşürəm. Harda, amıx, harda, nə? Uf, Joe-nun başından nə dəydi? Joe, sən... Ay, mən nətər! Mənə lazımdır özümdən istoriya çıxardıram. Çıxırsam burada, bunu göllələyirsən, bu qızmamış. Və mənim canım niyə belə su kimi gedir? Elə bil, yupidir, bilət 10 qəpilik. Lüp elədən qutarır canım. Aha, bu getdi. Arxamızdakı bu xiyar dirilib gəlir, yoxsa nə? Öl, hər ehtimala qarşı. Birdən oyanıb gələrsən, qayxındırar. Bu bir. Aha, burada da biri var. Aha, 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 bunlar. Cındıra bax, ya! Hə, oradakı cındıra bax. Şox, qutardı. Güllə götürək, buradan davam eləyək. Aa, sən saxsan amıq. Niyə stolu qaldırsan ki? Qaldırmağa ehtiyac yoxdur. Aha, giriş ardandır. Daha doğrusu çıxır. Oy, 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 bağışda Joe. Az qala səni öldürəm. Həh, nə qarsan? Ox, yaxşı ol, brat. Yaxşı ol, bilet. Brat deyil, bilet. Aha, Vito, bura keçəmirik, gəl belə keçə, yaxşı. Burada da içim-çim eləyirik. Aha, Clemente liftdə mindi. Pis, çox pis. Nə araq? Əh! Oş, yazıq arvad. Xala, get də burdan, nə olar? Gəl, gəl. Tez düymələri sıx orada. Hara gedirik? Ah, mən aradan bildim ki, tuvalətdədir. Xiyar, düşəndə mən sənə dedim. Septem sənə dedi ki, yoxla gör, Clement oradadımı, sonra partlar. Qorxma deyir, bu da çat şey eləyəcək onu. Tutacaq onu. Həll eləyəcək onu, yaxşı, gəl. Nə gəlmişdin, amıq? Aha. Sağ, sol. Clementi haradadır, amıq? Oy, kim qoydu? Haradan qoydu? Aa, elə qoydu ki, Vito-nun ağzı açıq qaldı, yə. Aa,
Aha, iki yerdədirlər. Yuxarıda da var deməli. Ha, mən... P***lər! Konkret oğlanlıqdan deyil, bax o elədiyi hərəkət. Sən nə ilə qoydun, yə mənə canım? Buna bax. Canım su kimi gedir, yə uğraşdı. Hələ buna, hələ buna, hələ buna, hələ buna. Oyun çətinləşib, yə. Deyir, bacım kimi güllə atsın. Sən bacın belə güllə ata bilir, əmuq yalandan soxursan. Götür görməyəm, bu da lazım olar bizə. Aha, ox, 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 ox. Nə həvəslə güllə atırlar, ala, nə həvəslə. Çıx görüm, amıq. Çıx görüm, ayağını görürəm. Ədi, mən iki daşın arasında hansı öldürdü. Ay, çinə nəhlət. 50 dəfə öləcəm ya burada. Ə, cırdı, ha. Konkret elədiyiniz hərəkət oğlanlıqdan deyil də, yəni. Amma burada drabaş vardı, anı ver də onu mənə. Arxadan da gəlmək olmur. Ay bilə, yadımdan çıxdı, yenə baxdım jurnala. Amıq, niyə mənim yerimi tutmusan? Bax, indi mən orada durmasam, necə... Oy, bilət, çinimə dəydi arada. Aha, o məni yuxarıdakı öldürmüşdü bayaq. Aha, iki nənə hər var. Biri budur, əlində drabaşla, deyə özdə uğraş. Biri budur. Biri, o birisi... O birisi han, amıq? Görürəm burada, bax, tana. Baba, boynun arxasını... Joya bax, uğraş köpoğlu. Bax, göllə götür, amıq, göllə götür, göllə götür. Drabaş var burada, bu drabaşla götür. Qarşımıza çıxan elə şap eləyək. Aha. Marti öldü ala. Bülə, yazıq uşaq. Clemente gelir, bülə, gelir onu öldürə. Ala, elə də bilirdim, ey uşağı öldürəcəklər. Yazıq uşaq, ala. Yazıq uşaq, ala, nəfis öldü. Maladoy da belə getdi. Nəsə, bizə təlim verir, deyir onu elə, bunu elə, biz də deyirik ki, sox üçün səndən yaxşı sürük. Bax, bizə qulaq asmalıydın vaxtında, yoxsa uşaq ölməzdi indi. Belə, həqiqətən də, yəni biz onu niyə şey elədik ki? Şox, Clemente. Clemente bəlkə arxadakı maşındadır, bax ki, bizə soxuş gəlib, xəbərimiz yoxdur. Uf, nə qoyduq maşın arxasından. Nə oldu, ala? Всё, deyir. Rəhmətlikdir. Yox, deyir, hər ehtimala qarşı yoxlayaq. Uf, bilə, yazıq uşaq öldür, deyir. Ona görə əsəbdir. Bu, Martiyə görədir. Ox. Ağ ciyər cırıq. Yox, işte zaman. İndi sondur. Getdik mənim evimə. Pis-pis şəkillərə baxaq. Bülə, yazıq Martiyala. Yaxşı oğlan idi, ə. Pivo istəyirsən, ə, pivo istəyirsən. Edin nömrəsini verirsən, gelin. Bülə, yazıq Marti. Dedik də, dedik ki, aparma da uşaq özündən. Navikokdur da. Alo, Joe da danışan, iş qurtardı. Martin öldürdülər, nə? Martin öldürdülər, amıq. Yaxşı, Clemente leşt. Hə, so, uşağa görə eb yox, hər şey olur, olan şeydir. Əsad o ki, iş elə tamamlandı.
Olan işdir nədir? Amma mənim dostum deyə o. Xiyar, sənin ideyanı idi, fikrin idi də onu ora aparmaq. Daşda bozarma üstümə. Çox məyus olmuşam, təəssüf ki, rəhmətə getdi, amma... Olan olub. Amma sakitləşəyim, mən də pis oldum ona. Amma tapşırıq çətin idi. Sən o özündən apardın, o öldü. Elə bilsən, müharibədə başqa cür idi. İdi domoy. Ged evə damıq. Ну хорошо. Yaxşı. Gözəl əlimi dəyişəm sonra. Bağışla. Прости меня, малыш. Балаза, bağışla. Блә, çox istəyirdi ya Martini. Yaxın insanını itirdi. Mən də burada gülləm. Yaxşı, cəhənnəm olsun. Ara gedirik, evə gedirik, yaxşı. Gedə evə. Gedə yataq. Adam öldü, gedə yataq. Gəlir ki, Joe özünü asıb dərddən. Və mən maşınım anı mənim. Mən bura sənin evinə maşınla gəlmişdim. Mən neylə qayıtmalıyam, bir də o mənə denən. Yəni, maşınla gəlmişəm, maşınsız necə qayıdırım? Bir də mənə izah elə də onu. Düz deyə, maşını otduğun içində çoxmuşdum. Ya bu nə hərəkət deyilirsiniz siz? Yəni, maşını ver. Ha, maşın aradadır, bax indi. Qoy, görüm, zəng elə bilirəm. Bəlkə taksi falan var. Heç bir nömrə bilmirsiniz. Nətər yəni bilmirsiniz, hə? Nəysə, marker lazım deyil. Burası, nəyinə gedim mən evə? Bir dənə mənə onu izah eləyim biriniz. Yəni, mən maşınımı saxlamışdım, indi düz deyə, otduğun içində dayandırmaq, saxlamaq deyil də. Mən maşınımı aradan götürüm bəs. Düş. Maşını lazımdır mənə, düş. Ayda düz polisin qabağında elədim. Yaxşı, eb yox. Polis nə yaxşı arxamıza düşmədi? Polisin gözünün qabağında maşını uğurladım. Hələ birində vabşı piyada keçidinin üstünə çıxdım. Yəni piyada keçidiyimiz dedim bu trotuarın üstünə. Nəcə beşmiş eləmədi? İndi eləyəcək bəs. İndi eləmədi ola. Nəcə? Sizdən çıxın eləyək. Düz deyə, amma mənim maşınımın yerini vermir, bu. Mənim maşınım zordur. Maşının ürəyi olmur təbii ki, amma yenə də. Ay da sus da radio bilet. Mənə belə 70 ilin reklamını eləyir orada. Aha. Mən əslində dönmək istəmirdim, düz getmək istəyirdim. Pilləkənlə getmək üçün. Amma yaxşı getmədim. Aha, bu billboarddur. Billboard da deyil, belə böyük figurdur. Aha. Gedək evimizə. Yıxılaq, yataq və növbətə fəsili başladıq. Nə deyim başqa? Marty yaxşı uşaq idi. Deyərdim Allah rəhmət eləsin, amma oyundur. Oyunda... Uff. Az qalsın 360 dərəcə dönəm, amma 320 döndüm. Ya 310. Ya vabşə 300. Nə bilim, hala neçə faiz döndüm, prosta da niyə? Bu videoya baxan elə biləcək əsəbiyəm nəyəsə. Əsəbi deyiləm, prost Afrika. Və bizim evi niyə dünyanın götünə aparıb yerləşdiriblər? Niyə Johnun evinin yanında bir dənə balacaq? Uff, bağışda. Evin iki addımlığında mən polis ilişməliydim də. Aha, butkada girib nə eləyə bilərəm? Zəng eləyə bilərəm ki, mənə bıraxsınlar. Aha. Bildirər ki, maşını uğurlamışam və öldümə. Ölmədim, yox, yaxşı qutardım. Bax, indi mən bundan əlindən nətər qaçım, bax. Parkla sürək. Oy, bağış. Manyak da o deyir. Ala, öldürək onu deyir. Ay, yox, öldürməyək. Ala, blə, işə düşdüm. Uff. Digət bala. Ay bilə, ay bilə, ay bilə, buna karma deyirlər.
Vay, güllene mamıq. Mənim maşınım deyil. Maşın pulunu ama sənə alırım, hər ehtimal qarşı. Ay, kim geldi? Öldür, öldür, gel öldür. Sen zan gel. Uff. Hava şimdi polisler beni tutandan sonra girdim garaja baktım. John'un evindeki o köhnə garaja. Sen deme, benim orada maşınlarım var imiş. Ha, bəli. Ve benim köhnə maşınım hara getdi? Ümumiyyətlə, hardan götürə bilərəm onu? Ümumiyyətlə, heç bir fikrim yoxdu. Ama... Bak, belə bir maşın tapdım. Görün, nə zor bir şey. Ay, yaxşı, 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 va, filfilo. Çatamıyorsun onsta. Uf, bu nə dala? Ala, bu samolyot damıq. Saxla, saxla! Saxla, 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 saxla. Kimin qulağı batdısa, özürü sayısında yani. Nəcə peçarı çırpmamışam hələ də? Ya, 10 metr yol getdim, heç ara çırpmadım. Halal olsun, niye mənə? İnkişaf bu de... Neyse. Evet, elə təsəvvür elək ki, heç nə işitmədiniz. Maşın səsinə bax. Ey, sənin ananın... oğlunu... Aha, bizim maşın... bizim qaraj hanı? Maşımızı dəyişə bilərik. Xeyr, bizim o birisi maşınanı bə. O birisi maşınanı bizim. Demək ki, maşın batdı. Maşına maya qoymuşam, ya. Yıxıl yat. Budur mafiyanın həyatı. İki nəfəri kravatı tək atmaq. Nə oldu amıq? Gecə vaxt zəng gəlib. Gecəli mi amıq? Yoxsa səhər? Ha, zəng gəlir. Kim zəng gəlir ala bu vaxtı? Blə. Götür görüm. Alo. Alo. Alo, Vito'dur. Kim soruşur? Mənim adım Leon'dur. Mən tənha ulduzum barmeniyəm. Sizin dost nömrənizi Joe Barbara verdi. Sizin dostunuz elə. Joe... Bütün gecəni mənim viskimlə boşaldıb, Martidən zaten danışıb, indi ağlayır da burada, əriyir. Sən dostum başı qaçıb, silah çıxarıb başlayıb üstümüzə xox gəlməyə, heç kim sakit eləyə bilmir, gəl onu apar. Brat, qulaq az, bax, mən özümə problem istəmirəm, onu gəl onu götür apar. Heç kimi güllələməmiş və ya polis heç kimi çağırmamış. Vito, gəl öz alkaş dostunu apar buradan, eşitdin amıq, gəlsən. Gəlləm, yaxşı gözlə, süzmə onu, gəlləm, mən gəl. Mən gələnə qədər süzmə. Yaxşı, söz verirəm, amma özü istəsə. Nəysə, amıq, içirdim onu. Nəysə, o deyir ki, bəs istəsə, hüququnu tələb eləsə falan, zırtdır, deyir, sən onu içirdsən, sənin... Tapancayla təcavüz eləyəcəm sənə. Əslində elə demədi də mən bəzədim. Yaxşı, tənha ulduza gedək. Burası birinci paltarımız dəyişir. Paltar arada dəyişirdi, yala, burada. Götür. Əla, bayaq kara getdi. Bunu götür, amıq. Ox, ox, kostuma bax, ox, kayf deyə buna bax, gör nə babat oturub. Mənim öz maşınım hanı indi, bax, mənim o möhtəşəm maşınım hanı o, öldürdüyüm qaqaşın üstündən götürdüyüm maşın. Yaxşı, gə gedək, götür. Maksimal sürəti 241 km, of. Məndə speed... Öz üstümə attılar ya. Aslında protif mən girdim, ona görə deyərə atmalıydılar üstümə. Mən ağacı görmədim, çox-çox üzr istəyirəm. Stolpanı da görməmişdim.
Hop, maşın niye böyle axır? Maşın niye böyle axır ama? Maşın retüstülür. Harasa dəysə partlayar da yani. Oy, kapot getdi alan. Bunu avqon eləyək. Arda damıq tənha ulduz. Burada. Yaxşı. Götür görüm. Ha, Vito. Ha, Vito, sən? Ha, nə o? Ha, orada küncdə. Bax. Aha. Neyse, dəmisini deyir zorla süzdürdü mənə, mən də süzdüm işdi. Nə tərsən amıq. Vito, a tam vaxtında hamı evə getdi qaxıras. A, qaribədir, görəsən niyə? Maşınla sən amıq. Yo, taksi ilə. Yoxsa maşını müəllimdən alarlar. Polislər də yəni cərimə meydançasına. Yaxşı, iç gedək. Hə, Marti, sənin şərəfinə. Kişi kimi öldüm. Amma nə kimi öldüm, alas. Bələs, güllə açar arara qoymuşam. Amma maş qapının üstündə də açar. Ay, bələ, güllələdin eləmə. Ay, sənin ananı da xiyarsan sən. Mən prost, nə prost amıq? Davay, soğ çivə getdik, zibil. Getdi, yaxşı, yaxşı bu dəqiqə. Bilə, adam öldürdü eləm amıq. Öldü ala. Oğraşdı. Oğraşdı, öldü ala. Yazıq pis adam deyildi. Pis adam deyildi. Yazıq prost işləyirdi. Ala, bilə, hər yer qan elədim. Yazıq prost işləyirdi də. Özə boksçuydu, mənə bax. Dəsən özə məşhur adam idi, yoxsa? Mindir amıq, mindir. Yazıq adam. Durduq yerə başına nə oyun açdıq, xiyar. Bu Joe'ya nifrət eləyirəm də, nə pox çıxırsa bu Joe'dan olur da. Oğraşdı nə pox olursa, hamısı bu Joe'nun əlindən olur da. Hələ indi meydə aparıb bastırmalıyıq. Bax, biz bastıracaq aparıb. Nəsinə, polis şey oldu. Əsəbləşdi. Setkanı kapotun üstündə gəzdirdiyim üçün. Yəqin elə bir qanun var da. Setka gəzdirmək olmaz maşının üstündə. Amıq, mahnını söndür, adam öldürmüşük. O boyda mafiya ailəsini qırdıq töhtəyə, heç o vecimizə deyil. İki dən adam öldü, ona şey olmuşuq, kədərlənmişik. Nə elə evlərəmi? Mahnısız da çox kədərli oldu. John'un vidinə bağalar. Pasyak ya da pasyak. Əlindən iki dənə günahsız adam ölübü bugün. Bu xiyar da içir. Elə içdiyinə görə də kincisi öldü. Mən Viton yerində olsaydım bunu özünü də öldürərdim. Ki, rədd olamıq. Ciddə zəhləm gedir. Bak, bu oyunda mənim John'dan zəhləm getdiyi qədər ikinci adamdan zəhləm getmir. Yəni. Çox oğraşdı. Nə priklüçeniya varsa onun əlindən gəlir də başımıza. Başımıza da yox, birbaşa 5-ci nöqtəmizə gəlir o priklüçeniyalar. Bay, mən indi o meydinə varmalıyam, meydə aparıb basıracam özüyüm. Gəl, maşını da gəzdirəcəm amıq. İyi ver, viylənənə qədər. Nəysə, çıxıb onu gülləyə bilərdim, amma qabaqda polis var, istəmirəm onu eləyəm. Gedək sağ salamat bunu aparım, evinə düşürdüm. Ölsün də orada, qusmağının içində boğulsun, ölsün bilət gecə. Cındırın kubu. Tak,
Мы на месте. А, все, ерунда. Давай, хешкеме yolda gülleleme, yaxşı brat. Sağ ol, Vito. Bağışda, nəsə yerində deyilsə, amıq, sən mənə sağlıq zəng elə də, yaxşı. Aha, bədəni itir. Yaxşı. Demək asandı. Demək asandı, prosta bədəni itir, qalanını septem düşünməlidir. Və işıqlanma. Yaxşı, işıqlanmıyorum. Niye işıqlanım ki, amıq? Gedək o birinci bədəni bastırdığımız yerdə ikinci bədəni də basıraq. Sonra qayıdıq evə yıxılaq yataq. Bu nə pox idi, ala gecə-gecə düşdük. Yatırdıq da kravatda. Ona yerdə uşaqlar, telefonu səssizə qoyun yatanda. Ya da ki, mafiya ailəsinə qoşulmayın. İki variantdan biri. Əslində, bəzən çox qatıq-qatıq məsləhətlər verirəm. Qulaq asmayın da mənə. Oy. Ah, polisin vezin olmadı. Polisin vezin olmadı la. Nə oldu amıq? Ət zavoduna gəldik, çıxdıq, biz ara gəldik. Zibilxanaya mı gəldik yoxsa? Zibil əzənlərin içinə ataq meydi. Hə, deyəsən düz tatdım. Ya yandıraq. Maşını da burada sataq. Maşın şeyin maşını deyil, John'un maşını deyil. Ha, maşınla bir yerdə. Aha, deyir ki, pul qazanmaq üçün maşınları şey eləyə bilərsən sən. Presin içinə soxub əzə bilərsən. Maşını əzmək üçün, hə, metal alama satırsan da maşını əzmək üçün burada bunu var. Gözü baxın, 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 gözü, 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 am göstərmir hə. Mike'ın vəhşisi. Hə, hanı? Nəsə çıxacaq axırda? Yox, göstərmədi. Normalda çıxmalıdır mı nəsə, amma uş. Möcüzəvi şəkildə yox oldu. Bu kim də? Əvvəldə tapşırıq verəcək ki, get maşın gətir. Eh, cəhənnəm olsun. Bu maşını götürək. Başqa maşınımız yoxdur çünki getməyə. Aha, F-i basılı saxla qırmaq üçün. Nə tər qırırdı, qalaycə yadımdan da çıxıb. Yo, yadıma düşdü. Davay, otur getdik. Gətirdiyimiz maşının eynisi də yəni, eynisi. Allah yaxşı, elə bil ki, heç nə itirməmişik. Məsələn, bu maşın elə belə maşın deyil. Bu maşından ötürü əziyyət çəkməyə dəyməz. Çıx gedə evə sakitcə, yıxılaq yataq. Co oyanıb gedib ikinci kurs içməyə başlamamış. Oğraş yeriyən problem ağacı deyəm. Cidden də bu mafiya poxuna onun əlindən düşdük. Yəni, mafiya ilə. O vaxtı oğurluq eləyəndə mən qaça bilmədim, o qaçdı, mənə atdı getdi. O təklif eləmişdi oğurluğu, böyük ihtimal oğurluğu. Mən tutdular, bastılar içəri, sonra orada müharibəyə. Çıxdım, gəldim. Getdim onun hesabına, nə bilim, benzin talonları satdım. Talonları üstü açıldı. Üstü açılandan sonra türməyə saldılar yenə məni. 8 il mi, amıq, 7 il türmədə yatdım. Təzdən gəldim, bilət, indi bu maşını çırpdım özüm taksiyə. Nəm, 2 nəfər adam öldü. Düz deyib, bir dənə xeyrə o dəydi ki, adam mənə pul gətirir. Bilmirəm hansı, yəni fərqi yox da yolundan asılı olmayaraq. Mafiya ailəsində zədə qoşub məni. O, yeganə müsbət tərəfidir, joinin fırlanmağın. Bir də arada evində yatmağa icazə verirdi o vaxt. İndi öz bir illamız var. Burada nə var? Bax, burada nə var? Burada mən nəyə ilişdim? Amma xorda işinə yox idi, mən nəyə ilişdim? Oyun da xiyar deyək. Boş fəzaya ilişdim, Viton canı getdi.
Arada olur ya ile buglar olan şeydir. Prosta bilet de yani bu kadar riski yok da. Görüm sen ben Joy'a değinirim. Sen de ben risk kalmama bug çıkarırsan. Eh. Şu sattık evimize. Bu maşını hiç kapıya bile sürmeyeceğim. Rədd olsun. Kim istiyorsa götürsün aparsın. Bu kadar basit. Aç kapını. Boş bu tuvalet. Yıxıl yat.